həyatda baş verən hadisələr ki var, bəzən anlamırıq, başa düşə bilmirik. Çünki Allahın adlarını anlamamışıq. İblisə nəyə ehtiyac var ki? Əgər biz başa düşsək ki, bizim ucalmağımızın yolu oradan keçir. Allah da bizi ucaltmaq istəyir. Ya Rəfiud dərəcat. Ey ucaldan Allah. Allahın adlarından biridir. Coşanı Kəbirdə. Ey ucaldan Allah. Ucalığın yolu da buradan keçir axı. Gələ sən maniyən olsun ki, maniyə ilə vuruşasan, qalxa biləsən. Yoxsa elə oturduğun yerini ucalacaqsan ki. Gələ hadisələr olsun ki, sənin səbrin ortaya çıxsın, sənin şükrün ortaya çıxsın, sənin qardaşlığın ortaya çıxsın, sənin vəfalılığın ortaya çıxsın, hadisələr olmalıdır. Cəhənnəm niyə var? Allahın ədalət sifətini başa düşməyib. Başa düşürsən? O niyə var, bu niyə var? Bunları başa düşə bilmir. Niyə bu çətinliklər, niyə istəyirik vermir? Başa düşsə ki, Kənallahu əlimən həkimə. Allah hikməti deyənə istədiyi bəzən vermir. Çünki o istədiyin sənin ziyanından başqa bir şey deyil. Bu Allahın adlarını dərk eləyə-eləyə xilqəti də anlayacaq biz.